Bu sirli dünyada bütün sualların cevabı imanımızdadır. Hayatı dinimize uygun şekilde yaşadıkça doğrular gün yüzüne çıkır. Karanlıklar kalbimizdeki ışıkla aydınlanır. İnan menevi dünyamızın hilasına hizmet edir. Seyyid Cemal'la emellerimize inanımızın aynasından bakacağız. Rahman ve Rahim olan, bağışlayan Allah'ın adıyla. Hoş gördük aziz ve vefalı namseverler. Müqəddəs Ramazan ayının 15-ci günündə iftara doğru yenilənən Space televiziyasında inamın ışığında bütün dualarım sizinlə olsun. Allah Teala gün çıxandan gün batana kimi oruç tutmağa niyyətlənərək, vücudu və ruhi varlıqları ilə, ilahi təslimiyyətlə, ixlasla, təqva ilə Allahı anan, bol-bol zikirlər edən, nəfsani istəklərinə imtina edərək, Allah bilsin mənə bəs edər düşüncəsini könlünə hakim edən, yardımlaşan, paylaşan, müqəddəs şəhid doğmalarını ziyarət edən, qəhrəman qazilərimizin qapılarını döyərək, bizlər sizlərə borçluyuq deyən bütün könül sahibləri, Allah Teala itayət və ibadətlərimizi əksikləri ilə qəbul etsin. Qoy bu Ramazanda Rəbbimizdən dilədiyimiz, Rəbbimizdən təvəqqə etdiyimiz bizlər üçün xeyirli olan nədirsə, onu Rəbbim öz dərgahında qəbul etsin. Qoy dualarımız ərşə uzalsın. Qoy Allah dərgahında qəbul olunan ən üstün istək və duaya xatir Allah Teala dövlətimizi, xalqımızı, ordumuzu, qalib sərkərdəmizi hər bir an öz əmanətində saxlasın. Bəli, yenə də mədəniyyət və sənət sahəsində fərqli qardaşlarımı dəvət etdim. Ancaq onların razılığı ilə gecə bilməyən, gündüz bilməyən, imsakda, iftarda, bayramda, mən bayram istirahətinə getməyəcəm. Dövlətimiz bu şəraiti sənin üçün, Seyyidim, bu layihən üçün yaradıbsa, mən də ilahiyyatçı olaraq sizin yanınızdayam deyən və inamın artıq bir üzvünə çevrilən millətin vəkili, Milli Məclisin deputatı, mənəviyyatı, əxlaqı, vətənə, dövlətə xidmət yolunda bütövlük təşkil edən ilahiyyatçı alim Ceyhun Məmmədov. Ceyhun müəllim, xoş gəldiniz. Xoş gəldiniz. Haqqınızı halal edin, 3 saat heç yatdınız, yatmadınız. Çünki bərabər ayrıldıq biz imsaka doğru, hətta namazdan sonra getdiniz. Çətindirmi? Yox, heç bir çətinlik yox. Vətən yolunda, dövlət yolunda, ölkə yolunda xidmət edəcək xoşdur. Biz bu yola çıxmışıq. Bu işdən bugünə kimi yorulmamışıq. İnşallah yorulmamışıq. Bu bir missiyadır. Ümumi bir işdir, bir yerdə həyata keçirik. Əsas odur ki, dövlətimiz güclü olsun, xalqımız mariflənsin, insanlarımız bu ayı Allahın istədiyi bir formada oruçlarını tuta bilsinlər. Allah razı olsun. Millətin vəkili, ilahiyyatçı alim Ceyhun Məmmədovun söylədikləri ixlas və səmmiyyətə dayanır. Buna görə sizə təşəkkür edirəm. Mənim çox sevdiyim, dualarımda belə unutmadığım, hər zaman Seyyidim, dəvət edin, biz gələrik. Fərqi yoxdur, Ağdamdan gəldi. Nə deyirəm, Ağdamdan gəldi. Yəqin ki, illər bundan öncə Ağdamdan gəldi desək, sosial şəbəkələr dağıdardılar ki, ayıb deyilmi bir din adamı, mənəviyyat adamı, bir əhl-i beyt mənsubu yalan danışır. Bu zəfəri bizə yaşadan Rəbbimizə sonsuz şükürlər olsun. Bu zəfəri bizlər üçün mübarək səbəbkar seçən ərşdə Allahın Qarabağın Fatihi seçdiyi İlham Əliyev cənabları başda olmaqla Allah yenilməz ordumuzu, dövlətimizi qorusun və səsi ilə, gözəl avazı ilə, əxlaqı ilə hər zaman mən onu xalqın sənətkarı adlandırıram. İndi bilmirəm, əməkdar artist demək bəlkə də izləyicilərimiz küsürlər ki, niyə xalq artisti demirsən? Hüquqi baxımdan da məncə onun reallaşmasının vaxtıdır. Bu xalqın istəyidir. Xalqın sənətkarı,
mənim əziz qardaşım, Respublikanın əməkdar artisti Feyruz Səxavət. Xoş gəldin, əziz qardaşım. Çox sağ olun. Hey, çaman, Allah sizi var eləsin. Gözəl ayda bizi dəvət eləmişsiniz, minnətdarıq. Həqiqətən də Allah bütün şəhidlərimizə rəhmət eləsin. Siz çox gözəl qeyd elədiniz. Bizim xalqımız tarixdə görünməyən bir gözəllik, bir qürur hissi keçirdi. Yəni bu son illər biz torpağımıza qovuşduq, halal torpağımıza qovuşduq, şükür olsun Allah. Bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Həqiqətən də Ali Başkomandanımıza Allah can sağlığı versin. Amin inşallah. Bu gözəl günləri bizim xalqımıza yaşatdılar, həqiqətən. Və bu gözəl ayda da biz qardaşlarla Allah bərabər. Bəli, qardaşlarla mən triyomuzla gəlmişik ki, burdan yenə də öz əlimizdən gələni, səsimizlə, nə bilim, gözəl musiqimizlə biz xalqımızı bir xoş sözümüz deyək, xoş arzularımız çatdıraq. Respublikanın əməkdar artisti. Respublikanın əməkdar artisti Xəyyam Məmmədov, kamança, bəli. Məmmədovlar yanaşı oturub. Bəli, bəli, bəli. Mənim çox üzr istəyirəm, mən Ceyhun müəllimdə salamlayıram. Allah razı olsun. Bəli. Adam biraz efirdə olanda hərdən canlı efir, baxmayaraq, illər keçsə belə məsuliyyətdir. Həqiqətən də məsuliyyətdir. Ona görə üzrlü sayıq. Digər mənim nurlu qardaşım. Tarda da bizim gözəl cavan sənətkarımız İntiqam Oxtaylı. Allah qorusun. İnşallah ki... Xoş gəldiniz. Hər birinizi, birinizə təşəkkür edirəm. Bu da bir ibadətdir. Çünki dini və milli kimliyin vəhdətində inam verilişi bir ilkə imza atıb ki, artıq illərdir ki, inamın ışığında biz canlı efirdə xalqımıza xitab edirik. Bu dövlətə, vətənə, mənəvi dəyərlərimizə xidmətin bir aynasıdır. Gözəl sənətkarımıza və onun qrupuna təşəkkür edirəm. Bizim, bilirsiniz, inamın ışığında biz canlı efirdə Quran qiraətini həyata keçiririk, haqq sahiblərini, şəhidlərimizi anırıq. Azərbaycan İlahiyyət Ünüstunun tələbəsi artıq inamın ışığında 100 minlər onu sevir. Millərlə şəhid doğmaları onun gözəl bəlağətli Quran avazı ilə könüllərinin fərəhlə dolduğunu deyirlər. Əmrah Eminov. Əmrah, rahat şəkildə gəl. Mən yerimi ancaq canlı efirdə sənə verirəm. Birdən elə bilərsən, gəl. Əyləş. Yenə də niyyət edəcəksən. Azərbaycan şəhidlərinin sərvəri, Azərbaycanın milli qəhrəmanı Seyid Mübariz İbrahimov başda olmaqla Fərid Əhmədov, General şəhidimiz Polat Həşimov, bütün vətən şəhidləri, Şirin Mirzəyev, Albert qardaşımız, Əlif Hacıyev, Fred Asif, Etibar İsmailov, Kamil Nəsubov, Rövşən Cəfərov, yəni bunları sadalamaqla minlərlədir. Hər bir şəhidlərimiz adına, 20-si yanvar Xocalı şəhidlər adına, qazi olublar, onlar da diri şəhidlər, millət vəkilim, haqq dünyasına qovuşublar, onların da mübarək ruhları üçün və bugün məni tək buraxmayan bütün inam komandası doğmalarının, sənətkarlarımızın vəfat etmişlərinin, əzizlərinin, Səxavət qardaşımızın ruhu bugün buradadır. Mənim çox sevdiyim və biz onu çox sevərdik, o da məni çox sevərdi. Onun da ruhu üçün, eləcə o ekran qarşısında bizi izləyənlərin vəfat etmişlərinin bir ayrıca məxsusi olaraq ölkəmizdə mənəvi dəyərlərimizin, dini dəyərlərimizin, Peyğəmbər və Əhl-i Beyt irsinin ən böyük təminatçısı olmuş ulu öndərimiz, ümumili liderimiz Heydər Əliyev cənabları başda olmaqla haqq sahiblərinin ruhu üçün ehsan olsun. Dualarımız ərşə uzalsın, təmənnamız isə Allah xəbərdar etsin. Əuzu billahi minəşşeytanirracim. بسم الله الرحمن الرحيم يا أيها الذين آمنوا استعينوا بالصبر والصلاة إن الله مع الصابرين إن الله مع الصابرين ولا تقولوا قتلوا في سبيل الله أموات
بل أحياء ولكن لا تشعرون ولنبلونكم بشيء من الخوف والجوع ونقص من الأموال والأنفس والثمرات وبشر الصابرين وبشر الصابرين الذين إذا أصابتهم مصيبة قالوا إنا لله وإنا صدق الله العلي العظيم اللهم صل وسلم وزيد وبارك على رسول الله وآله الأطهار على رسول الله وآله الأطهار سلام olsun könüllerin sultanı ahırın ve evvelin seyyidi Muhammed'i Mustafa'ya Salam olsun onun mübarek ev halkına ehli beytine Salam olsun dört halifeye Salam olsun İmam Hüseyin'e Salam olsun siddiklere sadiklərə, müttəqilərə salam olsun Allahın adı çəkiləndə qəlbi titrəyənlərə. Salam olsun Qarabağ şəhidlərinə. Salam olsun bu an iftara doğru inamın işığında bizi izləyən hər bir kəsin üzərinə. Allah səsinə, nəfəsinə, elminə güc versin. Hər rahat gedə bilərsən, bərabər onsuz da bir aradayıq. Mən Allaha ant verirəm öz izzəti cəlalinə. Allah'a ant verirəm aləmləri nizamla idarə etdiyi yenilməz gücünə, bu mübarək və müqəddəs gündə əmrahımızın, əziz şəhidlərimizin pak ruhları üçün oxuduğu mübarək kəlamları öz dərgahında qəbul edib onları xəbərdar etsin. Onları xəbərdar etsin ki, dünyəvi ölkədə canımız can Azərbaycanda mənəvi dəyərlərimizin ən böyük təminatçısı, ən böyük himayətçisi olan Qarabağın Fatihi İlham Əliyev cənablarının dəstəyi ilə canlı efirdə şəhidlərimizi Allahın izni ilə andıq. Allah Qur'anı və şəhidlərin şəfayətini qalib sərkərdəmizə, qalib ordumuza, qalib xalqımıza, inananlara şəfayətçi qərar versin. Bəli, Qur'an aydır, əziz nurlu qardaşlarım. Quran ayında şəhidləri anmaq, onları xatırlamaq bir ədəbdir, bir vəfadır və dövlətimizin də bizlər üçün yaratdığı bu münbit şəraitdən biz də məharətlə, sizlərlə bərabər istifadə etməyə cəhd edirik. Artıq uğurlarımız göz önündədir. Əgər inamın hər gün WhatsApp nömrəsi çökürsə, 10 minlərlə izləyicilərimiz bizlərə və biz kimi Birinci qalib sərkərdəmizə niyə deyirəm? Ona görə ki, bizə o şəraiti yaradan mənəvi dəyərlərin ən böyük təminatçısıdır. Biz də bu fürsəti dəyərləndiririk. Təşəkkür edirlərsə, demək ki, bu iftixardır, bu qürurdur. Bu arada izləyicilərimiz də bilsinlər. Çünki bu da haqdır, mənim üzərimə gəlir. Mən bugün Space televiziyasının rəhbərliyinə müraciət etdim ki, siz görürsünüz artıq İnam komandasının fədakarlığı ilə Millət vəkilimiz başda olmaqla digər ilahiyyətçi qardaşlarımız, xüsusi olaraq
millet vəkilimizlə bərabər mən Kövsər Tağıyevin də adını çəkmək istəyirəm. Azərbaycan İlahiyyat Üniversitesinin dekan müavini, gənc ilahiyyatçı. Gecə gündüz bilmirlər, Feruz müəllim. Sübhün erkən çağı da deyil, saat 3-ün yarısından gəlirlər. İftarda gəlirlər və bəli, bilirəm, siz mənə dediniz, bütün xalq izləyir. Dünən dövlətimizin də çox əhəmiyyətli insanları, şəhid doğmaları, zəng edirlər. Seyidim, dövlət vətən adına bu mücadiləniz mübarək olsun deyirlər, sağ olsunlar. Və bugün Space televiziyasının rəhbərliyi bugündən bayram gününə də daxil bizim efir saatimizi artırdılar. Biz artıq 18:30-da deyil, biz 7-yə 10 dəqiq işləmiş inamın işığında canlı efirdə olacağıq. Və imsakda da onsuz da bizə 2 saatdan artıq efir veriblər. Qədir gecələrini də inşallah mən televiziya rəhbərliyinə xahiş etmişəm. Onlar da seyidim, sən istə, biz cənab prezidentin mənəvi dəyərlərlə bağlı uğurlu siyasətinə dəstəkdə sizin yanınızdayıq söyləyiblər. Ona görə də mən Space televiziyasının rəhbərliyinə təşəkkür edirəm. Bu əməli fəaliyyətdir. Əziz millət vəkilim, çox qısa formada, onsuz da qısa danışırsınız. Az danışırsınız, saz danışırsınız. Açıq söyləyirəm, iftara doğru qoy izləyicilərimizin də könül dünyaları açılsın. Bugün daha çox Ramazanda iftar süfrələri ilə bağlı. Çünki artıq sizin müsahibəniz də var, mən onu izlədim və təqdir olunur. İftar süfrələri necə təşkil olunmalıdır və Azərbaycandakı iftar süfrələri millətin vəkili olaraq və restoranların menyularla bağlı təklifləri sizi qan edirmi? Buyurun. Bəli, seyidim, əslində qeyd etdiyiniz kimi bununla bağlı mənim bir neçə yazım oldu. Dünən də çağırış etdiniz siz restoran sahiblərinə. Dünən də mən çağırış etdim. Bilirsiniz ki, Ramazan ayında iftar süfrələrinin öz yeri və rolu var. Yəni, bu bir İslam mədəniyyətindən, ənənəsindən gələn bir məsələdir ki, tarixən müsəlmanlar iftar süfrələrini təşkil ediblər və bugün Azərbaycanda da bu ənənə var. Ancaq bizi düşündürən və son vaxtlar müşahidə etdiyimiz xoşa gəlməz bir məsələ iftar süfrələri menyularının qiymətlərinin həddindən artıq yüksək olmasıdır. Bu bir neçə gündür cəmiyyətdə müzakirə olunur. Bəzi yerlərdə 100 manat və daha böyük məbləqlərdən çox üzrəm, bugün bizə birini göndərdilər, restoranın adını çəkmirəm, 95 manatdan başlayır. Bəli, bəli, bu Ramazana xəyanət deyilmi? Əlbəttə ki, yəni bu sui istifadədir və mən çağırış etdim və insanlarımıza da deyirəm ki, həmin yerlərə getmək lazım deyil. Biz mövqeyimizi ortaya qoymalıyıq. Bir nəfər üçün 95 manat yeməyə verməkdənsə, həmən 95 manatı ehtiyacı olan insanlara sərf etmək lazımdır. Çünki bugün ehtiyacı olan bizim insanlarımız var. İftar süfrələri daha çox imkansız insanlar üçün, ac insanlar üçün təşkil olunur və ona görə də bunu da həm bizim insanlarımız nəzər alsın. Əslində, mən düşünürəm ki, bizim restoranlar bu Ramazanın xeyr-bərəkətindən istifadə edib, əksinə güzəşlər etməli idilər. Necə qardaş Türkiyədə biz bunu görürük. Amma təəssüf ki, bizdə bir... Bunlar fürsəti yanlış anlayıblar. Bəli, fərqli bir formada yanaşmaları da görür. Əlbəttə, onların içərisində normal qiymətlərlə olanlar da var. Onları bizə göndərirlər, biz baxırıq. Amma bəziləri həqiqətən də... Həddləri gözləmədilər. Bəli, mən sizə təşəkkür edirəm. Əziz qardaşlarım, Feruz müəllim başda olmaqla bir sual qəbul edək. Çünki suallar, biləsiniz, 10 minlərlədir. Artıq minlərlə deyil, haqqa girərəm. 10 minlərlədir. Bir sual qəbul edək. Artıq izləyicilərimiz sizin burada olmanızdan məmnundurlar. Xəbəriniz olsun. Artıq yazırlar, təşəkkür edirlər. Çünki xanım redaktor mənə söyləyir. Buyurun, xanım redaktor, birini qəbul edək. Hər vaxtınız xeyirlər olsun. Sizin hər birinizi salamlayıram. Mən hər il Ramazanda qardaş Türkiyənin dini verilişlərini izləyirdim. İndi şükürlər olsun, özümüzdə də belə bir veriliş oldu. Buna görə bu verilişi ərsəyə gətirən hər kəsə öz minnətdarlığımı bildirirəm. Mənim sizə bir sualım var. Ərəb dilini bilmədən, Quranı oxuyub, yəni tərcüməsini bilmədən onu xətm etmək düzgündürmü? Sizə əvvəlcədən öz təşəkkürümü bildirirəm. Sağ olun. Mən sizə təşəkkür edirəm. Xanım redaktor mənə söyləyir ki, seyidim, izləyicilərimizin könlünü al. Mən də işarə edirəm, necə siz görmürsünüz, bu səmiyyətdir də, bu mənəvi bir ortam var. Deyir, artıq millərlə təşəkkürlər var. O millərlə təşəkkürlərin edənlərin hər birinin qarşısında baş əyirəm. Haqqınızı halal edin. Dualarım sizinlədir. Dəyər verənlər
Değerliler değer vermeyi bacarırlar. Dile getirmeyi bile bacarırlar. Könlünüz abad olsun. Qəlbiniz fərəhlə dolsun. Demək ki, inam komandası, xanım redaktor, hörmətli millətvəkilim. Demək ki, bacarırıq. Allahın izni ilə, dövlətin himayəsi ilə. Belə suallar bilirsiniz siz, biz hər gün birini ümumiləşdirib canlı efirə gətiririk. Amma israrlı olaraq millərlədir. Quran aydır, xətimlər olunur. Bu başa düşüləndir, Allah xətimləri qəbul etsin. Buyurun, söz sizindir. Demək, mən də bir daha elə həmən bizi izləyən izləyicimizin fikrinə bir daha qayıdaraq, həqiqətən bizim mütləq əksəriyyətimizin illər öncə ən böyük arzusu o idi ki, Azərbaycanda belə bir veriliş olsun. Yəni, bu həqiqətən də xalqın bir istəyidir və arzusuydu. Çünki biz hamımız Ramazanda Türkiyəyə baxırdıq. Onlar da bizim qardaşımızdır. Allah Türkiyəmizi bulursun. Amma Azərbaycan reallığı da var və biz istəyərdik olsun və şükür ki, bugün Azərbaycanda bu veriliş var və bizim insanlarımız da inanır, etibar edir. Suala gəldikdə bu məsələ ilə bağlı fərqli yanaşmalar var, amma mən öz fikrimi burada bildirirəm ki, oxuya bilərlər və tapşıra bilərlər, narahat olmasınlar. Yəni, söhbət ərəb dilində oxuya bilməyən insanlardan gedir ki, hansı ki onlar istəyirlər ki, oxusunlar və tapşırsınlar, bunu edə bilərlər və bu məsələdə heç bir problem yoxdur. Namaz biraz fərqli məsələdir, amma Quranı, mən düşünürəm ki, nəzərə alsaq ki, bu insan ərəb dilini bilmir, ərəb hərflərini bilmir, oxuya bilmir. Oxumaqdansa, Azərbaycan dilində oxuyub, anlayıb, tapşıra bilər və bunda heç bir problem yoxdur. Allah kəlamıdır. Əlbəttə. Təşəkkür edirəm, əziz. Birini də, yaxşı, mən Feriz qardaşıma müraciət edirdim. Birini qəbul edək. Buyurun, xanım redaktor qənimət bilir belə. Əs-salamun ələyküm, seyyidim. Mən sizin qonaqları salamlayıram. Allah sizdən razı olsun ki, bu cür verilişi açmışsınız xalqımızı, millətimizi marifləndirirsiniz. Mənim sualım bu namazla bağlı olacaq. Elə bilir ki, mən 49 yaşından başlamışam namaz qılmağa. O 49 yaşına qədər olan illərin qəzasını mən qılmalıyam, yoxsa yox. Öncədən sizə təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Buna da bənzər siz bilirsiniz. Yüzlərlə deyir, millərlə suallarımız var. Amma ümumiləşdiririk. Yəni, siz İslamı bilərək, dərk edərək, yəni İslamda olmuşsunuz, bilmişsiniz ki, namaz vacibdir, qılmamışsınızsa, bəli, qəzasını etməlisiniz. Mütləq, eləmi? Mütləq etməlisiniz. Amma yox, siz 49 yaşınızdan sonra, indi biz hamımız özümüzü müsəlman hesab edirik, 49 yaşınızdan sonra dərk etmişsiniz və İslamı anlamışsınızsa və dinə gəlmişsinizsə, səhlənkarlığınız olmayıbsa, qəzaya ehtiyac yoxdur. Təşəkkür edirəm. Bəlkə xanım edək, sponsoru təqdim edək, sonra mənim əziz, nurlu, xalqın sənətkarının ifasını dinləyək. Olar mı? Tamam, onda sponsoru buyurun. Rahat olun. Çünki mən bilirəm ki, iftara doğru inam sevərlər əziz qardaşımın ifasını dinləyir. Buyurun, bilirsiniz, hörmətli millətvəkilim, haqqı ilə söyləmək lazımdır. Əgər illərdir bizi, verilişimizi himayə edirsə, cənnət ət məhsulları, mən düşünürəm ki, və halallığına da inanırıqsa, məncə mütləq bunu söyləmək vacibdir. Allah razı olsun, yaşlı cəmli gəlib çatdın, təşəkkür edirəm. Yoxsa Feriz qardaşım məndən inciyəcəkdir. Ya Allah, bismillah. Perişan olmuş Ağla zülmü ki Asılmasına ferman olmuş Şah sen mülkü melahetten Sana kullanılır çok Bir yoldur ki varıp Misir'de sultanım olmuş Thank you.
Əhmədib aşıqını həşri günü yaxmayalar. Rəhmədib aşıqını həşri günü yaxmayalar. Ki bu dünyada əsiri dəm hüzran olmaz. Adam əvvəlin əl səri köyün verib almış cənnət əşidin əşidin tər mələk sonra peşiman olmuş ey Füzuli mənim əhvalıma bir vaqif yox ey Füzuli mənim əhvalıma bir vaqif yox belə kim aləm onun hüsnə heyran uzak ellerde adın var dastanlara sığmayan şöhretin aşanına dastanlara sığmayan şöhretin aşanına kahramanlar içinde geçen kahraman Cavan şirəm babəkam, nə biyam kəram Azərbaycanım, yam Təşəkkür edirəm. Mən müəllimsiz deyirəm. Çünki sən mənim 30 illik qardaşımsan. Allah səni, bu komandanızı qorusun. Elə bu dördlüyü də qorusun. Allah xalqımızı qorusun. Azərbaycan oğulları dedin. Azərbaycan oğullarını və Azərbaycan qızlarını qorusun. Sənin bugünkü ifan tam fərqli idi. Bu Ramazanın ağışında ağzı oruslu bir duaya bənzədi. Allah Taala səxafət qardaşımızın da ruhunu şad etsin. Şəhidlərimizin ruhunu şad etsin və iftara doğru 100 millərin könlünün fərəhlə dolmasına hörmətli millət vəkilim mübarək səbəbkar oldu. Əməkdar artistimizə təşəkkür edirəm. Allah razı olsun. Gənc qardaşımıza təşəkkür edirəm. İnşallah növbəti canlı efirə gələndə o da əməkdar olar Allahın sayəsində. Suallarımız çoxdur, birini qəbul edək. Buyurun.
Hayırlı günler, hayırlı saatler. Allah'ın tuttuğu orucu, kıldığı namazları kabul eylesin. Amin. Benim bir sualım var idi. Biz birbirimizi görəndə salamlaşırıq, deyirik salamu aleyküm. İlk öncə salamlaşırıq. Bəs nə üçün biz namaz qılanda namazın solunda salam veririk? Əs-salamu aleyküm və rəhmətullahi bərəkat deyib namazı bitiririk. Xahiş edirəm bu sualı cavablandırasınız. Allah razı olsun. Zeyhun müəllim, Allah verilişimizi nəzərdən qorusun. İnsanlarımız ən kiçik Feyruz qardaşım detallara qədər inanırlar və inama etibar edirlər. Burada məndən getmir. Mən layihə rəhbəriyəm, aparıcıyam. Cəhəm müəllim başda olmaqla o nurlu, savadlı, elmi nəzəri baxımından Quran-ı Kərimə dayanan, hədislərin işığında bax bəhslərə dayanaraq deyirlər o inamda söylədilərsə budur. Vəssalam. Yəni bu dövlətimizin uğurudur. Şükürlər olsun. Buyurun, hörmətli millət vəkilim. Çox maraqlı bir sualdır. Yəni dinimizə görə. Hələ indiyənə qədər belə sual gəlməyib. Dinimizə görə yəni salam vermək bir ədəbdir, amma salama cavab vermək isə bu mütləq vacib şərtdir. İki qat cavab. Bəli, əgər bir nəfər sizə salam verirsə, sizin ona mütləq salam verməyiniz vacibdir və namaz ibadətinə gəldikdə isə namaz ibadəti biraz fərqli bir məsələdir. Biz onsuz da namaza başlayanda namazın əvvəlində müəyyən dualarla başlayırıq, müəyyən ayinlərlə başlayırıq. Əslində salam sözün işlətməsək də biz namaza hazır olduğumuzu və Allaha yönəldiyimizi ifadə etmiş oluruq. Əslində biz Allahın huzurunda duraraq, Allahın adını çəkərək, biz orada artıq ibadətə hazır olduğumuzu bildiririk. Əssəlamu aleykum isə namazın bitdiyini göstərən bir məsələdir. Yəni biz həm özümüz üçün, yəni sonunda icra edilən bir ibadətdir, həm də ətrafımızdakı insanların bilməsi üçün ki, biz namazı artıq bitirmişik. Yəni burada bu məsələlərin bir-birindən müqayisə olunması ayrı-ayrı məsələlərdir. Real, yəni vəziyyət bundan ibarət ki, burada biz əvvəldən Allaha yönəlib hazırlaşırıq. Ona görə namazın əvvəlində xüsusi salamı deməyə ehtiyac yoxdur. Çünki həmin dualar, həmin Allahın huzurunda olmaq o salamı əvəz edir və onun yerində olan bir ayindir. Mükəmməl bir cavabdır. Sevirəm belə ilahiyyətçiləri. Gəl ki, Milli Məclisin tək ilahiyyətçi alim və İslamın doğrularını olduğu kimi insanlara çatdırılması yolunda şam kəməriyən. Allah sındırmasın, Allah razı olsun. Tandırmasın hər birimizi bu yolda. Hər kim var ona görə belə dua edirəm. Allah razı olsun. Allah məyus etməsin. Sevənlərimizin sayı artıq milyonları keçir. Çünki dövlətimizin yaratdığı bu şəraitdə inam verilişinə dəyər verənlər milyonları keçir. Bu Azərbaycan dövlətinin uğurudur və bu layihədə də olmağımdan qürur duyuram. Çoxlu Feyruz müəllim suallar var. Amma bizim gənclərimiz də var burada. Sual vermək istəyirlər. Buyursunlar. Hörmətli Cəmal müəllim, hər birinizi salamlayıram. Mən Bakı İslam Universitetinin məzunu Zəkiyyə Heybətova. Mənim sizə sualım, Ramazan bayramında oruç tutmaq olarmı? Təşəkkür edirəm. Minnətdaram qızım, var olasınız. Bilirsiniz, buna bənzər də suallar çoxdur. Və artıq 15 gün tamam olmaq üzrədir. Mən bilirəm ki, bu suallar artıq minlərlə olmayacaq, 10 minlərlə olacaq. Bəlkə də bunu durdurmaq üçün bir cavab verəsin. Sadə bir sual kimi görsənsə də çox aktual bir sualdır. Biz bilirik ki, İslamın iki əsas bayramı var. Bir oruçluq bayramı, İd-ül-Fıtr, bir də Qurban bayramı. Həm oruçluqda, həm də Qurban bayramı günlərində oruç tutmaq olmaz. Yəni, qəti şəkildə qadağandır. Çünki bayramın ruhuna da ziddir. Digər günlərdə biz oruc tuta bilərik, amma Ramazan orucunda da, eləcə də Qurban orucunda da dinimiz icazə verir. Günahdır mı? Siz xatırlayırsınız, bəli, günahdır, yəni qadağandır. Siz xatırlayırsınızsa, bizim bir sualımız olmuşdu, Novruz bayramında tutmaq olar olmaz. O başqa məsələdir. Yəni, oruç tutmağın qadağan olunması yalnız dini bayramlarda... Milli bayramlara aidiyyəti yoxdur. Aidiyyəti yoxdur. Söhbət, yəni Ramazanın bayram günündə oruç tutmaq olmaz və eləcə də Qurban bayramlarındadır. Və yeri gəlmişkən, biz buradan da bir çağırış edirik ki, hər il Azərbaycanda insanları çaşdırmağa çalışırlar və o insanlardakı bayram günü insanlar arasında nifaq salıb, filan ölkədə ay görsənməyib, filan... alim belə dedi, insanları çaşdıraraq bayram günü
onlara oruç tutturan insanlar da büyük günah işlettiklerini bilsinler. Biz indiden buradan çağırış edelim ki, bizim özümüzün öz təqvimimiz var, öz dövlətimiz var. Qafqaz Müslümanları İdarəsinin fətvası var, təqvim var. Biz o təqvimle gedirik və hər kəs də o təqvimə əməl etməlidir. Təşəkkür edirəm. Onsuz da Azərbaycan dövlətinə könül verən bütün xalqımızın nümayəndələri o cədvələ rəyət edirlər və bir şad xəbəri də söyləyim ki, millət vəkilim, artıq 100 minlərlə insanlar inamın işığında Bakı vaxtı ilə orucu bizimlə açanlar, həm də Qafqaz Müslümanlar İdarəsinin biz cədvəlini ekran qarşısında yerləşdirmişik. Bölgələr üzrə, Feruz müəllim, ona baxaraq oruclarını açırlar. Vətəninə, dövlətinə, qalib sərkərdəsinə könül verən, könül sahiblərinin könülləri abad olsun. Feruz müəllimdən öncə bir sual qəbul edək. Buyurun, gəncimiz. Eltad Cavazadə, Lənkəran Dövlət Üniversitetinin tələbəsiyəm. Bir sualım var. Nəfs nədir və nəfsi necə tərbiyə eləmək olar? Təşəkkür edirəm. Buradan doğma Lənkəranımıza və bizi izləyən bütün bölgələrdən insanlar, 100 minlər, ölkəmizin hüdudlarından kənarda bizi 10 minlərlə Azərbaycan sevdalları, dövlətinə, bayrağına könül verən soydaşlarımız izləyir. Hər birinə hörmət və dualarımı göndərirəm. Ceyhun müəllim, buyurun. Çox aktual bir sualdır. Vacib bir sualdır. Çox vacib bir sualdır. Yəni, Quranda, ayələrdə, hədislərdə dinimizdə nəfslə bağlı çoxlu fikirlər var və hətta Quranda Allah Taala buyurur ki, nəfs insana pis əməllərə təşviq edir. Yəni, biz yaradılış etibarı ilə bizim nəfsimiz var. İndi bizim Azərbaycanda biz bunu bəzən istifadə edirik. Yəni, filankəsin iti nəfəsi var, iti tamahı var. Hələ biraz yəni, çoxu ifadə də işlədirik. Filankəsin nə kimi nəfsi var deyirik. Yəni, nəfs odur. Yəni, nəfs ondan ibarətdir ki, insanın daxilində bəzən müəyyən hisslər olur, müəyyən duyğular olur və bunların bəzən də çoxu heç də yaxşı olmur. Biz nəfsimizlə, o qədər də xeyirli olmayan istəklərimizlə, zərərli vərdişlərimizlə mübarizə aparmalıyıq. Və dində də nəfsin tərbiyəsi çox önəmlidir. Yəni, nəfs insanın zatı, insanın özü, insanın varlığı. Yəni, insan daim özünü təkmilləşdirməlidir. Günah əməllərdən uzaqlaşmalıdır, özünü daim yaxşı əməllərə sövq etməlidir. Yəni, nəfsin tərbiyəsi dedikdə insanın tərbiyəsi, insanın əxlaqının təkmilləşdirilməsi, kamilləşdirilməsi, mənəviyyatı, günahlardan uzaq olması, insanların haqqına girməkdən, yalan danışmaqdan, ədalətsizlikdən və s. Və bəzən də biz indi eyni məsələ deyil, yəni şeytanla mübarizə deyirik. Haradasa bu da, yəni şeytan da insanın daxilindədir və insanı bəzən yanlış əməllərə sövq edir və insan eyni zamanda onunla da mübarizə aparır. Və hər bir insanın daxilində bu nəfs var. Bəzən bizdə nəfəs sözü də istifadə olunur. Mən hesab edirəm, o da haradansa, oradan gəlmə bir məsələdir. Biz sadəcə nəfsimizi bastırmağa, nəfsimizlə mübarizə etməyi, aparmağı bacarmalıyıq. Çünki bacarmadığımız təqdirdə o dediyimiz mənfi xüsusiyyətlər daha da güclənir və insanı o uçuruma aparır. Mükəmməl bir cavabdır. Elə bu arada belə bir dua edək ki, əziz izləyicilərimiz, iftara doğru artıq bilirəm hazırlıqlar görmüşsünüz. Nəfsimizin şərrindən Allaha sığınaq. Sponsorumuzu təqdim edək, sonra mənim əziz xalqın sənətkarı Feruz Səxavətdən xüsusi bir xahişim olacaq. Qardaş, mən verişimizin sponsoru təqdim edilərkən mən sizə xahişim etdim. Allah razı olsun. Başınız ucu olsun, sağlam olsun. Onsuz da hər zaman başınız ucadır. Thank you.
Yemen köyünde ziyaretimdir. Kıbledeyim taşlarla başaymay, gece gündüz benim ibadetimdir. Her ne desem seninle sözümden, neyleyim ki yok haberim özümden. Son kavmeti yaylanda gözümden, sana sanki heşli kıyametimdir. Sen bu iftara doğru yüz millerin könlüne bu kadar cesaretle müdahale edirsen, Allah seni korusun. Amandanı korusun. Seyhun müəllimi, xalqımızı korusun. Qalib sərkərdəmiz başta olmaqla bu vətənə, dövlətə sevdalı olanları korusun. Mən niyə xalqın sənətkarına xalq artisti kimi təqdim etməyim? Bu günahdır. Bu məncə çox böyük günahdır. Allah şahittir, oruçlu deyirəm günahdır.
Təşəkkür edirəm əzizim. Sağ ol, qədər, sağ ol. Məni başqa yerlərə götürdün, xatırlayırsan. Çox yerlərə götürdün. Allah razı olsun. Sağ ol. Səsli mesaj qəbul edək. Təşəkkür edirəm. Buyurun. Salam, axşamınız xeyir. Qonaqlarınızı da salamlayıram. Bayramınız mübarək olsun, orucunuz qəbul olsun. Seyid Cəmal Məlum, sizdən bir söz soruşmaq istəyirəm. Mən özüm də oruç tuturam. Bu fitrə deyirlər, nə bilim, evdə fitrə çıxartmaq, təsadüq çıxartmaq, belə. Bu nə qədər düzdür, kiməsə verəndə, təşəkkür məsələn, təşəkkür xəstə nəvəm var, görürsən gəlir. Təşəkkür edirəm, minnətdaram, Allah razı olsun. Buyurun. Demək, fitrə Ramazan ayının sonunda verilir, çıxarılır. Yəni biz... Çox istəyirəm, xanım doktor deyir ki, deyir, başa fırlayıb verirlər. Yox, yox, yox. Elə şey yoxdur. Ümumiyyətlə... Deyir, xəstə nəvəmə verirlər, oğlu danışır, orada texniki şey yarandı. Mən eşitdim, yəni başa fırlamaq olmaz, ailə üzvlərinə birbaşa vermək olmaz, yəni nəvəmə, yaxınıma. Yəni fitrənin fəlsəfəsi nədir, fitrənin anlayışı nədir? Fitrə Ramazan ayının son günündə çıxarılır, bayram namazına kimi. Bəli. Və onun çıxarılmasının məqsədi də kasıb, imkansız insanlara bayram günündə ehtiyaclarını təmin etmək üçün dəstək olmaq məqsədi daşıyan bir sədəqə növüdür. Yəni, biz oruc bir ay tuturuq. Oruçluğun son günündə artıq axşamdan sədəqə çıxarılmalıdır, bayram namazına kimi verilməlidir və bu, qeyd etdiyim kimi, dayı, nənə, xala, bibi yox, qonşu ola bilər, uzaq qohum ola bilər. Yəni, bu sədəqə, bu fitrə zəkatı imkansız insanlara verilməlidir. O insanlara ki, həqiqətən onların haqları çatır. Və orada da, yəni, bu fitrə, demək, zəkatı, sədəqəsi, yəni qeyd etdiyimiz kimi, ümumiyyətlə, İslamda bu başa fırladaraq vermək, o bizdə bir ənənə halını alıbdır. Bunu o yanlışsın. Bəyənilən bir əməl deyil, bəzəndə xatam qadam başqasına getsin, yəni bu elə Allah olmalı olsun. Deyil. Bu sırf, yəni Allah rizası üçün, Allah xətrinə üçün sırf imkansız insanlara verilməlidir. Yəni, misal üçün mən valideynimə verə bilmərəm. Nəvəm varsa verə bilmərəm, övladım varsa verə bilmərəm. Yəni, bu qohumlara verilən bir sədəqə deyil. Bu sırf kasıb, imkansız insanlar ki, misal üçün adam var, bayram keçirmək istəyir, evinə ət almaq istəyir, ərzaq almaq istəyir, amma onun imkanı yoxdur. Çox özür istəyirəm. O insanları sevindirmək üçün bizim verdiyimiz yox, bir sədəqədir. Çox özür istəyirəm, yerində məcburam müdaxilə edəm. Xanım redaktor burada mənə söylüyor, çünki orada təkrar dinləyir. Deyir, mənim nəvəmə verirlər. Yəni, nəvə əngəllidir. Oğlu narazılıq edir ki, niyə verirlər, yəni mənim övladıma. Başa düşdü. Əgər ailənin ehtiyacı varsa... Yəni, deyir, birdən başa fırlayalım. Yox, yox, ondan... Dərd, qəm, qüssə mənim övladıma gələr düşüncəsi ilə. Yox, yəni orada o birinci onu heç kim etməsin. Gəlin, bugündən biz onu, ümumiyyətlə, leksikonumuzdan və həyatımızdan çıxardaq. Əgər mən özüm xəstə olmaq istəmirəmsə, azarlanmaq istəmirəmsə, bunu mən niyə başqasına başıma fırlayım, verim ki, məndən geçsin, o xəstələnsin. Doğru. Yəni, bunu bizim dinimiz qəbul etmir axı. Bu sırf Allah xətri üçün veriləndi. Əgər nəvənin, oğlunun ehtiyacı varsa, o sədəqəni qəbul etsin, fitrə zəkatını qəbul edə bilər və qəti də narahat olmasın. Əgər kimsə də bunu, yəni, misal üçün başına fırlayıb edibsə də, o demək deyil ki, o baş verəcək. Bu əxlaqa bağlıdır. Ehtiyacı olan adam sədəqəni, fitrə zəkatını qəbul edə bilər. Əgər həqiqətən ehtiyacı varsa, mən belə başa düşdüm, xəstədir, qəti narahat olmaz. Allah razı olsun. Həm də bu əxlaqa ziddi başına fırlayacaq və deyəcək ki, Allah, mənim qadam, ha, Ferzman, bu nə qədər doğrudur? Sizin də fikriniz maraqlıdır. O, Seyyid müəllim çox düz deyir. Həqiqətən də yəni elə olmaz. Onu yəni insan onu yenə deyirəm, o ehtiyacı olan, həqiqə ehtiyacı olan hamımızın tanıdığımız insanlar var ki, var, hər birimizin çevrəmizdə var, ətrafımızda var. O bayramı o keçirə bilmir. Yəni istədiyi şeyləri elə insanlara vermək lazımdır ki, o da onu belə başa düşür. Bəli. Heç mən elə düşünürəm ki, elə insanlar var ki, bilmir də Seyid ki, onu kim verib. Elədir. Elə insanlar da var. Aparır, gizli şəkildə verir. O daha doğru, mənə elə gəlir, o daha düzgün olar. Niyə bunu söyləyirəm? Mənə xanım redaktor deyir ki, indi yüzlərlə yazırlar.
biz səsli mesajları canlı efirə daşıyırıq və deyirlər ki, biri yuxu görür, dərhal pulu başına fırlayır, elə belə deyə bu ifadə edək. Deyir ki, mənim qadam, mənim ağracım, hətta evdən çölə pulu belə küçüyə atır ki, güya orada gedən götürsün. Məncə bunlar İslamın gətirdiyi qaydalara, dinin prinsiplərinə zid bir davranışdır. O, ümumiyyətlə dinimiz yanaşması belədir ki, Peyğəmbərimizin çox məşhur bir hədisi var. Deyir, lə yumini əhədukum hatta yuhibbəli əxihi mə yuhibbuhu li nəfsihi. Sizlərdən biri özü üçün istədiyini mömin qardaşını istəməyənə kimi o mömin sayıla bilməz. Yəni, İslamın yanaşması belədir ki, biz özümüzə istəmədiyimizi digərlərinə də istəməməliyik. Özümüzə istədiyimizi də onlara istəməliyik. Ona görə də burada, yəni dinimizin yanaşması odur ki, hətta dində bir insan mömin qardaşını özündən çox istəməlidir. Və bu konkret hədislərdə də, Quranda da gedir və bunun da savabı var. Sadəcə burada nədir? Peyğəmbərimizin səhsən hədisi var, deyir, əs-sadaqatu tətfa əl-bəla. Yəni, sadaqa bəlanı dəf edir. Yəni, bəzən insanlar sədaqa verərək başlarına gələcək müsibətdən özlərini qoruya bilirlər. Suğurtalayırlar, deyə bilərik. Suğurtalayırlar, bəli. Yəni, çünki, malın mülkün də bərəkətini artırır, Rəsulullahın söylədiyi. Bəli, artırır və o mənada indi bizdə bu təəssüf ki, belə bir ənənə kimi formalaşıb, yəni o dediyimizdə azarım, bazarım, çünki bunu çox edirlər, bu düzgün deyil. Allah razı olsun və məncə bu Ramazanda hörmətli millət fəkirim, ilahiyyət calim deyəm, müəllim, əziz qardaşım, məncə bir mövzunu da elə sədəqiyə həsr edərik. Və bu arada xanım redaktor deyir, çoxlu yazanlar içərisində bir nəfər bir maraqlı yazı yazır və deyir, utanıram, səsim getməsin. Deyir ki, seyidimizə deyin ki, mən dünən oruçlu ikən 100 manat pul tapdım və o mənim orucumu zədələmir ki, nə etməlidir, nə etsin? İnama inanırlar, sizə inanırlar, bizə inanırlar. Demək, o məsələ belədir, elə bir hal baş verərsə, kimsə bir pul, mal taparsa, çalışıb onun sahibini tapmalıdır və bir müddət gözləməlidir. Yəni, mən tapdımsa, bunu fürsətdir, götürüm, istifadə edim, yox. Çünki ola bilsin ki, sahibi gələcək. Həqiqətən bir imkansız insanın vəsaitidir. O tapanda onun sahibin, indi bizdə müxtəlif yollarla edirlər, elan verirlər hansısa formada, çalışıb onu tapmaq lazımdır. Sahibi kimdir? Çünki həqiqətən elə... Haradan əmin olacaq ki, həmin adamdır. Yəni, İnamın işığında yüzlərin adam bizə yazacaq ki, o pul mənim. Misal üçün deyirəm. Yox, yox. Orada məsələ belədir ki, mütləq dəqiqləşdirmə olmalıdır, araşdırma olmalıdır. Yəni, əlbəttə, o, indi bizdə məsələn, bəzən bu, görürsən, hansısa vasitə ilə bu elanları edirlər. Yəni, filan kəs gəldi, dedi, mən tapmışam, elə bir məsələ belə olmaz, yoxdur. Bəli. Yəni, çünki bu dinimizin tələbidir. Ola bilsin o 100 manat. Həmin insanın son puludur. Elədir. Və onu itiribdir. Bəlkə xəstədir, dərman puludur. Əlbəttə, ətraf ola bilər, yaxın ola bilər. Yəni, mənim üzərimə düşən odur ki, mən düzgün yollarla, sağlam yollarla bunun sahibini axtarmağa tapım. Tapa bilməsə nə edəcək? Əgər tapa bilməsəm, mən onu kiməsəz, yəni bir müddət gözləyirəm, çünki onun sahibi çıxa bilər. Həmin pulu sədəqə verə bilərəm, yəni kiməsə. Anladım. Özünün necə ona ehtiyacı varsa? Bəzi alimlərin fikirlərinə görə isə bir müddət gözlədikdən sonra özünün ehtiyacı varsa, öz ehtiyaclarına sərf edə bilər. Təşəkkür edirəm, mükəmməl bir cavabdır. Xanım redaktor, azanımıza nə qədər var? Çoxlu suallar var. Birini Feyruz müəllim qəbul edək. Buyurun. Allah orucuna mazuzu qəbul edəsin. Allah orucuna mazuzu qəbul edəsin. Qonaqları salamlayıram. Oxuyanı da sesinə, gücünə, gücü, Allah gücü versin, qüvvət versin, kövrətdir bizi. Allahımıza can sağlığı versin. Ölən şəhidlərimizin ruhuna salavat çevirəm. Qazilərimizə can sağlığı, prezidentimizə uzun ömür. Allah hamının günahlarını bağışlasın. Ölənlər rəhmət etsin biz de içində. Çox sağ olun ki, bu verilişi aparırsınız. Qabaqcadan təşəkkür edirəm. Mən qurbanlıq barədəsində soruşacaqdım ki, atam mənə üçün qurbanlıq demişdi, kesə bilməmişdi. İndi mən onu özüm kesə bilərəm, bir dənə bunu aydınlıq verim mənə. Təşəkkür edirəm, Allah razı olsun. Qalib Sərkərdəmizə, bizə, xalqımıza, inama dua etdiniz. O dualar cümləmiz üçün söyləyirəm. Buyurun, hörmətli millət vəkilim. Qurban belədir ki,
nəzirin bir növüdür. Yəni Allah qarşısında bir əhdi, bir öhdəlikdir ki, mənim arzum vəddir, yerinə keçsin, mən filan işi görəcəm. Bəli, o valideyninin əhd etdiyi qurbanı kəsə bilər, əgər imkanı varsa. Yəni o imkandan asılı bir məsələdir. Və tövsiyə olunan odur ki, o çətin bir iş deyil, kəssin və ehsan etsin və hesab edirəm ki, həm savab qazanmış olar özü, həm də valideyni də onun ruhu tərəfindən bir ehsan qəbul edər və Allah qarşısında götürdüyü bir əhdə yerinə yetmiş olar. Həm də mənəvi baxımdan hörmətli millət vəkilim, bir övladın özünün qəlbində bir rahatlığa, Feruz müəllim, olacaq ki, atasının belə deyək, əhdini yerinə yetirdi. Həm də hamımızın təcrübəmizdə olub. Bəli, amma həm də mən Azərbaycan insanının qəlbinin vəfası, nə qədər vəfası belə gözəl olduğunu göstərir ki, övlad valideyninə görə narahatdır və valideyninin arzusunu yerinə yetirmək istəyir. Bu da əslində bir Azərbaycan övladının öz valideyninə bir sədaqətinin, onun yüksək əxlaqının tərbiyəsinin bir göstəricisidir. Və biz inamın işığında bir tolerantlıq, bir xoşgörü, bir vəhdət atmosferi, bir iqlimi formalaşdıraraq Azərbaycan dövlətinin mənəvi dəyərlərə, vəhdətə xidmətinin sanki kiçik bir işığını yarada bildik. Dünən siz idiniz yenə də canlı efirimizdə Heydər Məscidinin imam mavini, digər görüşə məxsus olan Abdullah qardaşımız azan oxudu. Bugün isə Azərbaycan İlahiyyat Üniversitesinin tələbəsi Əmra Eminov digər görüşə məxsus azanı oxuyacaq. Çünki sayılı dəqiqələrimiz qalır. Artıq vaxtdır, buyur. Yəni bu tolerantlıq budur, vəhdət Əlbət. Budur. Hər iki görüşün daşıyıcıları inamın işığında azan oxuyurlar. Həm əhli beytə, həm də əhli sünniyə sadiqliyimizi hər zaman nümayiş etdirmişik. Nümunəsi ortadadır. Nümunə ortadadır. Təşəkkür edirəm, buyurun. Allahu Ekber, Allahu Ekber. Allahu Ekber, Allahu Ekber. Eşhedü en la ilahe illallah. Eşhedü en la ilahe illallah. Eşhedü enne Muhammeden Resulullah. أشهد أن محمد رسول الله أشهد أن علي ولي الله أشهد أن عليا حجة الله حي على الصلاة حي على الصلاة الفلاح
حي على خير العمل حي على خير العمل الله أكبر الله أكبر لا Təşəkkür edirəm. Əhsən, Allah səsinə, nəfəsinə, elminə güc versin. Bax, budur vəhdətin işığında imsaka doğru Heydər Məscidinin imam müavini, digər görüş mənsubu, Qarabağ qazisi, Quran qarisi Abdullah qardaşımız oxudu. Bugün isə sən. Allah bu vəhdəti, bu birliyi pozmaq istəyənlərə bir an olsa belə fürsət verməsin. Təşəkkür edirəm. Hörmətli millət vəkilim, artıq vaxtdır. Duanı xahiş edirəm, zəhmət olmasa. Xalq məmnundur, yüz minlər sizin dua etmənizi istəyir. Bismillahirrahmanirrahim, və səlatu və səlamu alə seyyidinə Muhammedin və alə əlihi və ashabihi əcmain. Allahumma ləkə sümnə və alə rızqikə aftarnə. Allahumma təqabbəl minnə siyamənə, yə ərhəmən rahimin. Allahumma innəkə afuvun kerimun tuhibbul affa fa'fu anna bi rahmetike ya erhamer rahimin. Allahumma ighfir lana zunubana ya gafiraz zunub. Allahumma ighnina bi halalika an haramik ve bi ta'atik an ma'siyatik ve bika amman sivak ya erhamer rahimin. Allahumma allimna ma yanfa'una ve anfa'na bima allamtana وَزِدْنَا عِلْمًا وَعَمَلًا مُتَقَبَّلًا يَا اَرْحَمَ الرَّاحِمِينَ اللّٰهُمَّ سَبِّتْنَا عَلَى د۪ينِكَ اللّٰهُمَّ سَبِّتْنَا عَلَى د۪ينِكَ اللّٰهُمَّ سَبِّتْنَا عَلَى د۪ينِكَ Ey alemlerin Rabbi, senin rızan için biz oruç tuttuk. Sen bizden orucumuzu, dualarımızı kabul et, ey Rabbi. Sen bizim günahlarımızı bağışla, ey Rabbi. Sen her şeye kadirsen, ey Rabbi. Sən bütün şəhidlərimizə rəhmət elə. Sən yaralı qazilərimizə şəfa ver. Ey Rəbbim, sən qəlblərin zahirini də, batini də bilənsən. Ey Rəbbim, sən ölkə rəhbərimizi qoru. Sən xalqımızı qoru. Sən dövlətimizi qoru. Sən müstəqilliyimizi qoru. Sən bizim bayraqlarımızı hər zaman ucalarda et. Ey Rəbbim, sən hər şeyə qadirsən. Ey Rəbbim. Sən bu ölkəni hər zaman əmin aman et, ey Rəbbim. Sən bu sabitliyi, bu nimətləri bizə çox görmə, ey Rəbbim. Sən bizim xalqımıza rəhm elə, ey Rəbbim. Sən bizim xəstələrimizə şəfa ver, ey Rəbbim. Sən sıxıntısı, çətinlikləri olan insanlarımıza dayaq ol. Sən onlara kömək et, ey Rəbbim. Sən bizim günahlarımızı bağışla, ey Rəbbim. Sən bizi bəlalardan qoru. Sən bizim nəfsimizin şərrindən, şeytanın şərrindən qoru, ey Rəbbim. Sən bizi dininizdə, dinimizdə sabit et, ey Rəbbim. Sən bizi əməli salih qullarından et, ey Rəbbim. Sən dünyadan keçən, köçən valideynlərimizə, yaxınlarımıza rəhm et, ey Rəbbim. Sən onların qəlbindən nuru əskik etmə, ey Rəbbim. Sən bizdən bu duaları qəbul et, ey Rəbbim. Allah qəbul etsin. Millətin vəkili Azərbaycanda 10 illərdir insanların görmədiyi bir mübarək dəyər. Allah qəbul etsin. Allah oruç və namazlarımızı qəbul etsin. Ekran qarşısında bizimlə bərabər iftar açan Bakı vaxtı ilə və bundan da sonra iftar açacaq hər bir kəsin Rəbbim oruç və namazlarını qəbul etsin. Respublikanın xalq qarşısı Zabit Nəbizadəni səsidir. Bir gün biz Zabit Nəbizadəni veririk, digər vaxtsa xalq qarşımız Samir qardaşımızı. Samir Zəfərovun, bismillahirrahmanirrahim. Kərəm elə, mən bir qulam,
Əziz və vəfalı namsevərlər, Əmrahımızın oxuduğu əzandan sonra millətin vəkili, Azərbaycan Respublikası Milli Məclisinin deputatı, ilahiyyatçı alim, xalqın milyonların gözlədiyi bir atmosferdə, bir iqlimdə, necə qardaş Türkiyədə biz bunu görürdük, niyə də bizdə o olmasın deyə, mən dini mühitdə olan bir adam kimi illərdir, bu mücadilənin önündə olan bir adam kimi deyirdik, niyə belə olmasın bizdə və dövlətimizin həqiqətən də himayə və yardımı ilə, Allahın izni ilə artıq dünyəvi ölkə olan Azərbaycanda bir millət vəkili canlı efirdə iftar duasını oxudu. Bu bir neymətdir. Bu neymətləri bizə ehsan edən Rəbbimizə sonsuz şükürlər olsun. Allah hər birimizin oruç və namazlarımızı qəbul etsin. Allah Teala qüsurlarımızı, eyiblərimizi örtsün. Allah tövbələrimizi qəbul etsin. Tutduğumuz oruca, etdiyimiz zikirlərə, dualara xatir. Allah hər birimizi, övladlarımızı, sevdiklərimizi, vəfat etmişlərimizi bağışlasın, əff etsin. Allah hər birimizi, xalqımızı bağışlanmış qullarından qərar versin. Allah Teala yenilməz ordumuzu, qalib sərkərdəmizi, qalib xalqımızı, silahlı güc mərkəzlərimizi, dövlət təhlükəsizliyimizi, Azərbaycan polisini, bizi quruda, havada, dənizdə qoruyan bütün silahlı güc mərkəzlərimizi qorusun. Allah ölkənin daxilində və xaricində nifaq salmaq istəyən, təfriqə salmaq istəyən, ölkədə bu sabitliyi pozmağa hədəflənən bütün kəsləri, o şəxslər ki, həqiqətən də buna hədəfləniblər, bəd niyyətləri ilə onları ifşa və rəzil etsin. Allah ölkəmizi hər cür terrordan, hər cür təhlükədən, ağla gələr-gəlməz bəla və müsibətlərdən mühafizə etsin. Allah Teala borçluların borcunu ödəsin. Allah evsizlərə ev ehsan etsin. Allah küsülləri barışdırsın. Allah sevənləri xeyirlisi ilə qovuşdursun. Allah övladlarına qız, oğlan seçimində əziyyət çəkənlərə doğru seçimi işarə versin. Allah Teala iş arzusunda olanlara iş nəsib etsin. Allah xalqımızın, dövlətimizin birlik və bərabərliyinin əbədi qərar versin. Allah necə ərşdə 30 illik töhməti üzərimizdən götürmək üçün, Qarabağsızlığa yox demək üçün, əzəli və əbədi torpaqlarımızın işğaldan azadlığı üçün özü Qarabağın Fatih İlham Əliyevi seçdi, özü onun qətiyyət və iradəsini gücləndirdi, səbrini artırdı, yenilməz ordumuzu onun rəhbərliyi ilə, Müzəffər Ali Baş Komandanlığı ilə zəfərə götürdü. Xanın kəndində, Şuşamızda, digər bölgələrdə Azərbaycan bayrağı dalğalandı. Allah Teala bu gücü, bu qüdrəti, bu qüvvəni dünya güc qüvvətləri önündə daha da gücləndirsin, daha da çoxalsın. Bəli, qoy dualarımız hər şey ucalsın. Və bu arada xanım redaktor bildirir ki, yüzlərlə inamsevərlər, xalqın sənətkarı Feruz Səxavəti bir daha dinləmək istəyirlər. Əgər güc deyilsə, mənim sifarişim deyil, bu xalqın istəyidir. Vətən sənin torpağın qüdrətinə qurban ol. Vətən sənin torpağın qüdrətinə qurban ol. Babəkinin koralının qeyrətinə qurban ol. Haqqın yolun, bir sahisi çayın qolun. Dünya dolu, tarix dolu, şöhrətinə qurban olmam.
şöhrətinə qurban olum. Qətən sənin torpağının qüdrətinə qurban olum. Amalayda qardaşım, xalqın sənətkarı. Təşəkkür edirəm. Bu üslüyə təşəkkür edirəm. Allah sizi var etsin. Bu sevgili vətənimizdə, mədəniyyətimiz adına bax bu əxlaqınızla, səsinizlə, ifanızla tarix yazırsınız. Allah sizi qorusun. Bu iftara doğru 100 minlərin könlünə müdaxilə etdiniz. Qəlblərinin fərəhlə dolması üçün hörmətli millət vəkilim, mübarək səbəbkarlara çevrildilər. Biz bu bu formada canlı efiri keçən il yadında olar, imsakda da gəlmişdi. Biz düşündük ki, milli və dini kimliyin hörmətli millət vəkilim vəhdətini təşkil edək. Necə azanı biz fikirləşirik, iki fərqli formada səsləndiriksə, necə imsakda Abdullah qardaşımız digər görüş mənsubu olaraq səsləndirdi və tələbəniz Əmrah da digər formada səsləndirdi. Bu bir vəhdətdir, bu bir birlikdir, bu bir bərabərlikdir, bu dövlətimizin uğurlu din siyasətinə bir tövbədir və bunu sizlərlə biz bərabər bacarırıq. Allah savabınıza yazsın. Bir səsli mesaj, xanım redaktor xəbəriniz yoxdur burada. Mən danışıram, ancaq oradan deyir. Səsli mesaj, səsli mesaj. Buyurun xanım redaktor. Arada saydan qəbul edin. Salam əleyküm. Mən bilmək istəyərdim, bu təqvimlərin bəzilərində, Ramazan təqvimlərində Qədir gecələri 4 gün göstərilir. Amma bəzi təqvimlərdə 3 gün göstərilir. İndi biraz çaşqınlıq yaradır bu oruç tutanlarda. Dəqiq bilmək istəyərdim, Qədir gecələri 3 gündürmü, yoxsa 4 gündürmü? Allah razı olsun, bəzi cədvəllər, izləyicimiz kimsə təşəkkür edirəm. Artıq Azərbaycanda onlarla cədvəllər, hörmətli millət vəkilim, artıq gündəmi zəbt etməkdədir. Biz Azərbaycan Respublikasının vətəndaşıyıq, Azərbaycan dövlətində yaşayırıq və bu yaşayışdan da çox məmnunuq və Qafqaz Müsəlmanları İdarəsinin cədvəli var və mən bildiyim qədər apardığımız monitorqa əsasən deyə bilərik ki, 100 minlərlə inanslı insanlarımız vətəninə, dövlətinə, bayrağına sevdalı olan soydaşlarımız elə inamın işığında bizimlə bərabər iftar açırlar, bizim yayımladığımız Feruz müəllim cədvələ istinad edirlər. Hətta o videoları biz paylaşsaq, siz heyrət edərsiniz ki, minlərlə deyil, 10 minlərlə insanlar
masa arxasında, ilahi ziyafətdə millət vəkilim, siz bilirsiniz, əyləşiblər və bizə atırlar ki, bax, sizinlə bərabər açırıq. Amma ideoloji baxımdan görünür, biriləri Azərbaycanın mənəvi mühitinə müdaxilə etmək istəyir. Azərbaycanda tolerantlığın, vəhdətin, birliyin pozulmasına çalışır Ramazanda xüsusi olaraq. Və baxırsınız, mənim orada elektoratım var. Sənin vətəndaşındır, amma onlar mənim sözlərimlə oturub dururlar. Bu cür mesaj verənləri biz ideoloji baxımdan zərərsizləşdiririk və dünya güc mərkəzlərində Azərbaycan dövlətinin gücünü görüblər. Amma bizə düşən ideoloji baxımdan o cür milli dönükləri də Azərbaycanda zərərsizləşdirmə layihəsidir və bu layihə artıq zəfərə doğru tamamlama anındadır. Desək, məncə yanlış olmaz. Buyurun. Tamamilə doğrudur. Biz yenidən bir çox üzülürəm ona görə bunu mən yox, deyirəm. Yəni reallıqdır. Əslində bizim hər birimizi bu düşündürür. Təəssüf ki, uzun illər keçməsinə baxmayaraq, hər il bu məsələyə biz sərt münasibət bildirməyimizə baxmayaraq, yenə də bəzi insanlar... Qrup halında da olsa var. Bəzi qruplar yenə müxtəlif təqvimləri gündəmə gətiriblər və insanların fikirlərini qarışdırmağa çalışırlar. Biz dedik, bizim dini mərkəzimiz var, Qafqaz Müsəlmanlar İdarəsinin təqvimi var və həmin təqvimdə Qədir gecələri də hər biri yazılıbdır. Buradan biz bir daha o insanlara müraciət edirik ki, dinimizdə ən böyük günah müsəlmanların birliyini, həmrəliyini pozmaq, onlar arasında nifaq salmaq, onları beynində şübhə toxumlarını səpbəkdir. Və bu çox böyük bir günahdır. Bu əməllərə son qoymaq lazımdır. Qaldı ki, Qədir gecələrinə Peyğəmbərimizin s.ə.v. hədisində açıq aydın qeyd olunur ki, Qədir gecələrini siz Ramazanın son 10 günündə axtarın. Yəni, bununla bağlı bir hədis var və bu hədislərdə də qeyd olunur. Yəni, bununla bağlı xanımın dediyi məsələyə gəldikdə isə burada yenə də yəni, alimlərimizin fərqli yanaşmaları var. Bəziləri onu 4 gün, bəziləri 3 gün kimi təqdim edirlər. Yəni, burada bu da yenə içtihaddan asılı olan bir məsələdir. Burada yəni, dində qeyd olunan odur ki, Ramazanın son 10 günləri cüt gündən tək günə keçən gecələri və xüsusilə də Ramazanın 26-sından 27-sinə keçən gün əsas Qədir gecəsinin olması ilə bağlı böyük bir əksəriyyətin fikirləri var. Yəni, yanaşma ondan ibarətdir 22-sindən 23-ünə, 24-ündən 25-inə, 26-sindən 27-sinə, bəzilərində 28-dən 29-una və ya bayaq dediyimiz o fərqli baxışlarda isə ayın 19-u məsələsi ki var, yəni biraz qabağa çəkilən gün var, o da var. Yəni o, bizim tövsiyəmiz odur ki, Qafqaz Müsəlmanlar İdarəsi təqvimini götürsünlər həmin təqvimdə konkret yazılıb ki, o internetdə də var, paylaşılıb hər yerdə. Var. Orada Qədir İnamın gecələri də var, sizdə də var. Hansı günlərə təsadüf edir, onu əsas götürsünlər. Təşəkkür edirəm. Mükəmməl bir çağırışdır, mükəmməl bir cavabdır. İzləyicimizdən Allah razı olsun ki, çox gözəl bir məsələni, narratici bir məsələni gözəl bir gündə gündəmə gətirdi. Və biz çalışacağıq ki, arzu olaraq Qədir gecələri canlı efirdə olaraq olaq və Space Televiziyasının dəyərli rəhbərliyi mənim təklifimi dəyərləndiribdi. Hətta biz 3 saatdan belə artıq İnamın işığında canlı efirdə xidmətinizdə olacaq. Dəyərli ilahiyyatçı alim, Azərbaycan Respublikası Milli Məclisinin deputatı Ceyhun müəllim başda olmaqla, digər ilahiyyatçı qardaşlarımızla, mədəniyyət insanları ilə, bu arada Feruz, mən dəvət edirəm, Qədir gecələrinin birində iştirak edə bilərsiniz. Keçən il gəldiniz, Allah yenidən fürsət verdi, yenə Ramazana qovuşduq. Bəli, xanım redaktor, vaxtımıza nə qədər var? 6 dəqiqəmiz var. Hə, buyurun. Ömər Hüseynli, öncəliklə sizi və qonaqlarımızı salamlayıram. Əsası da bu verilişin ərsəyə gəlməsində başda siz olmaqla bütün İnam komandasına təşəkkürümü bildirirəm. Sualım isə dəyərli millət vəkili Ceyhun Məmmədovadır. Oruclu şəxsin peyvənd olunması orucu pozur mu? Təşəkkür edirəm. Mən təşəkkür edirəm Ömər. Allah razı olsun. Ömərimiz var, Əlimiz var, Osmanımız var, Əbu Bəkrimiz var. Yəni, bunu niyə deyirəm? Şəhidlərimiz içərisində mən sadalayıram. Azərbaycanda tolerantlığın, bircə varlığın
bir aynası da Azerbaycan. Allah razı olsun. Sen de inanırım geleceğin en potansiyel ilahiyatçılarından biri olacaksın. Ben buna eminim. Her biriniz için söylüyorum. Hürmetli milletvekilimiz, dəqiqələrimiz var. Bəli, demek bu mesele ile de bağlı müxtəlif yanaşmalar var. Bəziləri yani iğne ile bağlı olar olmazla bağlı fikirlər söylüyorlar. Bizim tövsiyemiz neden ibarətdir? Tövsiyə ondan ibarətdir ki, qidalandırıcı iğneleri çıxmaq şərtinə digər iğnelerin kabul edilməsində heç bir problem yoxdur. Eyni zamanda da peyvənd bura daxildir. Sadəcə qidalandırıcı, insanı gücləndirici vitamin iğneler, bəli, vitamin, yəni orucun tutulmasına gücü artıran, taqəti artıran, yəni biz o cür iğneler nəzərdə tuturuq. Amma digər iğnelerdə heç bir problem yoxdur. Çünki onun qidalandırıcı mahiyyəti yoxdur. Həm də burada insan sağlamlığından söhbət gedir. O cümlədən də peyvəndi vurdura bilərlər, narahat olmasınlar. Təşəkkür edirəm. Bir tamaşaçı sualını da qəbul edək. Buyurun. Qızım, buyurun. Sualınız vardı. Buyurun. Hər kəs salamlayıram. Mən Azərbaycan İlahiyyat İnstitutunun 2-ci kurs tələbəsi xanım Əhmədova. Sualım bundan ibarətdir ki, deyilən qurbanı oruç tutmaqla əvəz etmək olarmı? Əgər olarsa, neçə gün oruç tutulmalıdır? Təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Allah sizləri qorusun. Azərbaycan İlahiyyat İnstitutunun belə nurlu gəncləri var. Hörmətli millətvəkilim. Demək, nəzər almalıyıq ki, oruçluqla qurban fərqli-fərqli ibadətlərdir. Yəni, bunlar eyni ibadətlər deyil və bir-birlərini bunlar əvəz etmir. İndi bəzən bizim insanlarımızın da belə sualları olur. Yəni, ona görə də burada biz bunları qarışdırmamalıyıq. Əgər mən niyaz etmişəmsə, Allah qarşısında əhd götürmüşəmsə, mənim arzum yerinə yetsin, oruç tutacağım, tutmalıyam. Qurban kəsəcəm, qurban kəsməliyəm. Yəni, onun bir-biriyle əvəzlənməsi məsələsi yoxdur. Bu bəddir artıq. Bəli, çünki bunlar fərqli-fərqli ibadətlərdir. Ona görə də biz o gündə sizin verilişdə bu çağırış elədik. Bizim insanlarımız nəzir deyəndə, Allah qarşısında əhd götürəndə onu edə biləcəklər, edə bilməyəcəklər, gücləri daxilindədir. Çünki bizim bir tamaşaçımızın sualı olmuşdu ki, mən 2 ay oruç tutmaq öhdəliyi götürmüşdüm, əhdi eləmişdim. Yəni, bu çətin bir məsələdir. Ona görə də bunlar fərqli məsələ olduğuna görə hər bir ibadət ayrıca yerinə yetirilməlidir. Mükəmməl bir cavabdır. Təşəkkür edirəm. Feriz sualım var. Nəsə istəyirdim, yönəltdir nəsə. Allah razı olsun. Dəqiqələrimiz qalıb. Dərhal birini də qəbul edək. Qənimət sayıram ona görə. Buyurun. Bilmək istəyirəm ki, bu oruç tuturam evdə də, uşaqlar evdə dəcəlliyə eləyirlər. Yəni, olağın üstünə qışqırıram, əsəbləşirəm. Bunu bilmək istəyirəm ki, bu orucunu batil eləyər, zəhmət olmasa cavablandırardız. Allah bütün körpələrimizi qorusun. Allah övladlarımızı atasız, anasız, yetim, kimsəsiz bıraxmasın. Allah da Allah çiyinlərimizdə övlad tabı tapartmasın. Buyurun, millətvəkili. Demək, oruçluğu maraqlı da çox maraqlı sualdır. Oruçluqda ümumiyyətlə mübahisə etmək, əsəbləşmək, bəyənilən bir əməl deyil. Hətta Peyğəmbərimizin əsasən hədisində deyilir ki, yəni sizi kimsə əsəbləşdirsə belə, sizə toxunsa belə, ona deyin ki, mən orucam, çalışın, heç kimlə mübahisə etməyin, əsəbləşməyin. Yəni, mümkün qədər çalışmaq lazımdır ki, insan əsəbləşməsin, mübahisə etməsin. Çünki bəzən insanın da bir o səbrinin bir həddi var. Çalışsın ki, əsəbləşməsin, özünü gözləsin. İndi biz anlayırıq ki, uşaq da ola bilsin, dəcəlliyə elər. Amma səbrini saxlamağı yola versin, və əsəbini cilovlamağı da bacarsın. Çünki onun üçün də ona bir savab var. O da bir ibadətdir. Təşəkkür edirəm. Dəqiqələr qalıb, ancaq birini də qəbul edək. Buyurun, xanım redaktor. Salam, axşamınız xeyir, siz zaman qardaşım, necəsiniz? Dəyərli qonaqlarınızı salamlayıram, vəhdçi qonaqlarınızı salamlayıram. Allah tutur orucları etdiyini bu arada qəbul eləsin. Çox ibrət hamımız verilişdir. Hər gün Ramazan bayramında, Ramazan ayında izləyirik. Cümə günləri də izləyirik. Belə verilişlərin olmaq çox yaxşıdır. Cəmin ilə inkaranla. Allah razı olsun. Xanım redaktor, mənim biləsiniz, tapşırıqlarımı layihə rəhbəri olaraq yerinə yetirmir. Mən deyirəm, cavablandırın, izləyicilərimiz var olsunlar. Çünki bu minlərlədir. Feriz mənim, minlərlə təşəkkürlər var. Ancaq mənə deyir, sənə ruh vermək istəyirəm. Hər dəfə deyir, inam komandasına canlı efirin sonunda. Vaxtımız bitir. Feriz mənim, mən sizə təşəkkür edirəm.
Çok sağ olun, var olun. Yaxşı ki varsınız. Allah köməyiniz olsun, sağ olun. Vaxtımız bitdi. Bitir. Bayaq dediniz, bəlkə bir sual verir, bir iki dəqiqə. Bir vaxtımız bitir. Bitir, qalsın. Verin. Qol qalsın gələn dəfə. Yox. Təşəkkür edirəm. Sağ olun. Bu cütlüyə təşəkkür edirəm. Deyim mən, var olasınız. Sağ olun. Onsuz uzağa getməyəcəksiniz. Var olasınız. Sizi çox istəyirəm. Allah sizi qorusun. Allah sizi qorusun. Hamımızı, xalqımızı, millətimizi qorusun. Allah qalib sərkərdəmizi, qalib ordumuzu, qalib xalqımızı qorusun. Əziz və vəfalı namsevərlər, inşallah imsaka doğru 2 saatdan artıq Spes televiziyasının fədakarlıq vəsiləsi ilə yenidən görüşünüzə gələcək. Orada digər sualları ümumiləşdirərək dəyərli ilahiyyətçilərimizlə cavablandırmağa çalışacağıq. Allah hər birinizin oruç və namazlarınızı qəbul etsin. Allah oruç tutmayan, namaz qılmayanlara da oruc ibadətini, namaz ibadətini həyata keçirməyə xeyli fürsət versin. Hər birinizi Allaha əmanət edirəm. Uca, əziz Rəbbimiz, canımız, can, Azərbaycanımızı qorusun.